Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Oktyabrın 24-ü saat 22:20-dən oktyabrın 25-i saat 01:45-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basar-Keçər rayonunun İstisu, Zərkənd və Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun İstisu, Dəmirçi Dam, İstibulak və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bir qaz xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycan ordusunun bu istiqamətlərdə yerləşən bölmələr tərəfindən adekvat cavab tədbirləri görülüb.